CESCO-nun baş direktorunun Azərbaycana səfəri çərçivəsində çox əhəmiyyətli məsələlər müzakirə edilib. Əsasən də Azərbaycan və CESCO arasında əməkdaşlıq əlaqələrinin gücləndirilməsi sahəsində. Bu haqda Reala müsahibəsində Mədəniyyət Naziri Anar Kərimov bildirdi. Bildiyiniz kimi təzə seçilib bu vəzifəyə və məqsədi də təşkilatı daha da necə deyərlər, gücləndirmək, yeni bir baxışla, yeni bir yanaşmayla gəlib və bu prosesdə ilk günlərindən, ilk görüşlərindən bildirib ki, Azərbaycanı CESCO-nun aparıcı lider dövləti kimi görür. Azərbaycanın İslam həmrəyliyini, İslam dəyərlərinin yayılmasında bir aparıcı ölkə kimi görür və ona görə də Azərbaycana çox necə deyim, ehtimad göstərir və Azərbaycanla əməkdaşlığın genişləndirilməsində, bütün sahələrdə genişləndirilməsində maraqlıdır. Və eyni zamanda da bildiyiniz Ermənistanın təcavüzü müharibədən sonra Azərbaycanın maddi, mədəni və tarixi abidələrinin dağıdılması faktlarının aşkar edilməsi və beynəlxalq səviyyədə ifşa olunması, ermənilərin bu cinayətlərinin ifşa olunması da digər bir məqsəddir. Və çox sağ olsun da oradan da gəldiyi səfər zamanı öz təşəbbüsü ilə, bunu etiraf etməliyəm və vurğulamalıyam, öz təşəbbüsü ilə azad olmuş torpaqlara səfər etmək, ilk dediyim kimi beynəlxalq təşkilatının rəhbəri olan şəxs kimi səfər etmək, orada Azərbaycanın mədəni və tarixi abidələrinin dağıdılması, Azərbaycan şəhərlərinin dağıdılması faktlarını öz gözü ilə görmək və bunu sonra da həm CESCO İslam dünyası ölkələri arasında təbliğ etmək, yaymaq və erməni cinayətlərini ifşa etməkdir. Yəni, çox uğurlu səfər keçirilir. Qeyd edək ki, bugün həmçinin CESCO-nun baş direktoru Salim bin Məhəmməd Əl-Malik və Mədəniyyət Naziri Anar Kərimovun iştirakı ilə briefing keçirildi. Briefing zamanı Anar Kərimov həmçinin qeyd etdi ki, bu il Azərbaycanda Nizami Gəncəvi ilidir. Həmçinin Nizami Gəncəvinin 880 illiyidir. Biz razılaşdıq ki, bu ili CESCO ilə birlikdə qeyd edək.